Azərbaycanın Avropa çempionu titulunu qazanan ilk qadın şahmatçısı kimi tarixə düşən Ülviyə Fətəliyevə Föstün Sazın qonağıdır. Ülviyə xanım, təbrik edirik sizi. Böyük uğurdur. Bu uğur sizin üçün nə deməkdir? Təşəkkür edirəm. Bu uğur hər zaman xəyalların arxasınca getmək deməkdir. İstəklərini yarı yolda qoymamaq deməkdir. Qürur deməkdir, sevinç deməkdir. Yuxu deməkdir, yəni yuxudan oyanmaq istəməmək deməkdir və nə istəyirsiniz o uğurda çalışmaq, vuruşmaq deməkdir. Ülviyə xanım, sizlə biraz söhbətləşdim müsahibədən qabaq və belə bir nəticə çıxartdım. Bəlkə bu Avropa çempionatı və bu nəticə sizin karyeranızı və həyata baxışınızı biraz da dəyişdi, planları bəlkə biraz dəyişdi. Doğrudan da belədir. Doğrudan da elədir. Çünki söhbətdə də qeyd etdiyim kimi, bəzən elə olur ki, çalışırsınız, zəhmət çəkirsiniz, əlinizdən gələn hər şey edirsiniz və nəticə olmur. O zaman biraz qaramsar fikirlərə qapıla bilirsiniz və düşünürsünüz ki, bəlkə də mən o qədər də düşündüyüm kimi perspektivli birisi deyiləm, bəlkə də bu sahə mənim üçün deyil. Lakin elə bir an gəlir ki, istəkləriniz birdən-birə həyatınızda baş verməyə başlayır və o zaman anlayırsınız ki, necə olursa olsun, nə qədər əziyyət çəkirsinizsə, mütləq şəkildə gələcək onun nəticəsi. Buna görə də doğrudur, bu mənim dönüm nöqtəmdir deyə düşünürəm bu yarış. Yəni ki, Avropa çempionatı bəlkə sizin sonuncu yarışınız ola da bilərdi. Ola da bilərdi, bəli. İndi biraz son görüşdən danışmaq istəyərdim. Sosial şəbəqələrdə kadrlar da var. Son saniyələr Nino Batsiashviliyə qarşı görüş. Siz lövhəyə baxırsınız, Ninoya baxırsınız, yenə lövhəyə baxırsınız. Bəs lövhədə vəziyyət elədi ki, görüş kartı heç keçədi. O anlarda nə fikirləşirdiniz, ağızda nə keçirdi? O anlarda çox həyəcanlıydım. Yəni, tarifsiz bir sevinç hissi var idi içimdə və inanılmaz şəkildə çox kövrək idim o anlarda ki, bəli, budur artıq. İstədiyiniz bütün hər şey sizin artıq əllərinizin içindədir. Elə düşünün. Arzu edirəm ki, hər kəs bu hissi datsın. İstədikləri nə varsa həyatda elə bir hisslə qarşılaşsınlar və yaşasınlar həyatında. Maraqlıdır ki, aprel ayında Gürcüstanın yoldaşlı görüşü olanda orada siz Nino-la qarşılaşdınız, məğlub oldunuz. Və o görüşlər və xüsusilə də Batsiashviliyə qarşı o görüş köməklədi siz də sizə Avropa çempionatında? Çox belə qəribə hekayədir ki, bizim hər son turumuz Gürcüstanla bağlanır. Niyəsə? Olimpiada 2022-ci il düşdük Gürcüstana, uçsaq Olimpiada çempionu oluruq. Təəssüf ki, alınmadı. Keçən il Gürcüstan udduğu vəziyyəti uduzdu və biz Avropa çempionu ola bilmədik. Və üçüncü dəfə mən yenə düşmüşəm sonuncu tur Gürcüstan maçısı ilə. Və bu düşüncələr gəlirdi. Qeyd etdiyiniz kimi də bizim fevral ayında maçımız olmuşdu Gürcüstanla. Və mən qara fiqurlarla oynayırdım Batsiashvilindən. Yaxşı vəziyyət alıb sonra düzgün istifadə edə bilməyib uduzmuşdum. Və artıq bütün bu düşüncələr gəlirdi. Və yenə də mən çalışırdım ki, psixoloji stabilliyi qoruyum. Və düşündüm ki, yəni istənilən halda mən əlimdən gələn hər şeyi etdim. Və o fikirlə oyuna çıxmışdım. Və yaxşı alındı, çox şükür. Avropa çempionatından qabaq gözləntilər nə idi və siz burada qeyd edirsiniz ki, psixoloji stabillik bəlkə Avropa çempionatı belə bir yarışlarda, xüsusilə də son turlarda bu ən önəmli bir cəhətdir. Avropa çempionatından qabaq gözləntilər nə idi və turnirin gedişatında nə dəyişdi? Dəfələrlə qeyd etmişəm bunu əslində. Mən Avropa çempionu olmağını pandemiya dövründən bəri çox istəyirəm, istəyirdim. Lakin bu spesifik bir yarış üçün heç bir gözləntim yox idi. Və mən getmişdim ki, yaxşı şahmat oynayım. Doğrudan da bu qədər əziyyət çəkirəm, heç deyilsə, yəni mən bunu taxta arxasında görüm ki, mən bunu bacarıram, yaxşı şahmat oynamaq istəyirdim. Prosesə köklənmişdim. Lakin gedişat onu göstərir ki, yaxşı alınır və artıq lider qrupundayam. Dördüncü turdan sonra artıq, beşinci turdan sonra artıq yeganə lider kimi davam edirdim. Və İstər-istəməz sizə emosiyalar yüklənir. İstər-istəməz başlayırsınız düşünməyə. Bəli, bu həyəcan verir və bununla yanaşıda çalışmaq lazımdır ki, mən buna çalışırdım ki, bütün bu fikirlərdən özümü təcrid edim və yalnız şahmata fokuslanım. Gəldiyim kimi, mən yaxşı şahmat oynamaq istəyirəm və yaxşı şahmat oynamaq da öz bəhrəsini verdim.
Sizin reytingdə mətə baxdım bu müsabiqədən qabaq. 2019-cu ildə sizdə demək olar ki 2400-ə çox yaxınlaşdınız. 2387 reytingsiz idi. Sonra pandemiya və reyting sanki biraz aşağı düşdü. Hətta 2200 neçəsə idi. 2022-ci il sizin üçün belə bir uğurlu bir il oldu və reytingdə hətta 2428-ə kimi çatdınız. Növbəti il isə 2023-cü il artıq biraz sanki uğursuzluq oldu. Çünki reytingdə -43 ili yekunlaşdırdınız. Bunu nə ilə bağlayırsınız? Və bu il aprelin ayı kimi elə də çox da stabil keçmirdi. Amma aprelində ində Avropa çempionatı oldu və orada qələbədən əlavə reytingdə yığa bildiniz +22. Bu biraz qeyri-stabilliyi idi, yoxsa pandemiya təsirlərini siz nə ilə bağlayırsınız? Bu istəklərlə bağlı deyə düşünürəm. Məsəl üçün, məndə 2389 olanda mən fikirləşirəm ki, çox yaxşı nəticə göstərib 2400 keçməliyəm. Lakin bununla yanaşı mən paralel təhsil gedirdi. Təəssüf ki, qeyd etdiniz, bəli, pandemiyada olduğu dövür. Ona görə istərsəmə düşməyə başladı. Amma 2022-də mənim artıq başqa akademik kariyeram davam etmə planım var idi. Doktorant təhsilimə gedəsi idim. Və belə çox rahat, beynim rahat idi və ona görə yalnız dedim ki, bir müddət Şamata fokuslandım, 3-4 ay sonra artıq sentyabr ayında gedəcəm və gözlənilməz şəkildə bütün bu triumf bir şəkildə reyting artmağa başladı, yaxşı nəticələr göstərməyə başladım və qərar verdim ki, bəlkə də akademik kariyeri lazım deyil, doktoranturanı saxlamaq lazımdır, Şamata davam etmək lazımdır. O zaman isə artıq istər-istəməz psixoloji bir gərginlik başladı ki, bəli, mən yalnız Şamata məşğul oluram. Və bunun nəticəsi olmalıdır, mütləq şəkildə. Ən azı mənim üçün belədir ki, mən bir şey edirəmsə, bunun mütləq şəkildə nəticəsi gəlməlidir deyə düşünürəm. Mən bunun üzərində çalışacağım, mən bütün əlimdən gələn hər şeyi verəcəm, amma bunun nəticəsi gəlməlidir mənə. Lakin bu düzgün deyil. Siz çalışırsınız, amma dayatmaq lazım deyil ki, spesifik bu yarışda olmalıdır. Və mən 23-cü il bunu dayadırdım. Hər getdiyim yarışa düşünürdüm ki, yox, mütləq şəkildə mən bu yarışa əla oynamalıyam, əla, super oynamalıyam. Lakin alınmırdı. Çünki o gərginlik var idi, çünki o emosiyalar var idi. O, bu səbəbdən də belə siz qeyd etdiniz ki, qeyri-stabillik yaranırdı. Ülvəy xanım, İncət Abbasova müsahibə olanda belə sual verdim, sizə də vermək istərdim, maraqlıdır. Siz qeyd edirsiniz ki, fikirləşirdiniz ki, bəlkə akademik təhsilinə məşğul olasınız ya da şahmata fokuslanmaq daha məqsədlidir. Şahmatçı Azərbaycanda, xüsusilə də əgər siz ya Şəhriyar ya Teymur deyilsinizsə, İstər-istəməz şahmatçı qazancı da düşünməlidir. Şahmatçı Azərbaycanda şahmat oynaya-oynaya dolana bilir, belə deyil. Dolana bilir, lakin düşünmək lazımdır ki, siz sizin həyatdan tələbatlarınız nədir və o dolanma səviyyəsi ona uyğundur mu? Siz yaxşı şahmatçı olmalısınız ki, istədiyiniz həyat səviyyəsində dolana biləsiniz. Yaxşı şahmatçı olmaq da 1-2 yaşda yaxşı oynamaq demək deyil. Yaxşı şahmatçı olmaq həqiqətən də elit şahmatçı olmaqdır ki, sizin yarışlara dəvətiniz olsun. Bəli, federasiya dəstək göstərməyə çalışır, dəstək göstərir və bununla yanaşı, yəni, çox şahmatçı var, doğrudur. Bu, hər birinə mümkün deyil ki, o istədiyi həyat səviyyəsi verilsin və tələbatlar qarşılansın. Bu səbəbdən gərək ya çox yaxşı şahmatçı olasınız, ya da müəllimliklə məşğul olasınız ki, oradan da bir artı qazancınız olsun. Son illərə qədər Şahmat Federasiyası tənqid olunan federasiyalardan biri idi. Son illərdə isə biraz vəziyyət sanki dəyişib, qıraqdan belə görsənir. Və ən azından məşqlər dəvət olunur, qrasmeysterlər şahmatçılarla işləyir. Vəziyyət doğrudan da mı dəyişib? Həqiqətən dəyişir. Mahir müəllim, Mahir Məmmədov. Çünki bir lider, düşünürəm ki, liderlik keyfiyyəti olan bir insan gedir, sonra başqalarının arxasını çəkmir. Həqiqətən də onlarla birlikdə vuruşaraq düzgün yolu tapmağa çalışır. Yəni, deyilmir ki, bu düzgün yoldu, bundan getməz. Düzgün yolu tapmağa çalışır. Mahir müəllim çalışır ki, bütün şahmatçılar öz perspektivini, öz bacarığını ortaya çıxartsın. Bu səbəbdən bu dəyişim göz önünə olur. Bu səbəbdən bu dəyişimi biz görə bilirik. Və sizə yansıyır. Doğru qeyd etdiniz, bir neçə mütəxəssis dəvət olundu, onlarla treninglər keçirildi, məşq prosesi keçirildi. Bunun çox pozitiv təsiri var. İstərsə, məhz müxtəlif yöndə şahmatçılarla işləmək
çox yaxşı təsir göstərir. Çünki müxtəlif pəncərələrdən baxa bilirsiniz. Və buna görə də onlara minnətdarıq. 2024-cü ildən gözləntilər nədir? Təbii ki, yəqin ki, gözləntilər dəyişdi. Bu il Beynəlxalq Şahmat Olimpiadası da var. Bəli. Sizin gözləntiləriniz nədir? Biz komanda olaraq çox yaxşı nəticələr göstəririk, maşallah. Son dönemlərdə. Və inanırıq ki, bu olimpiyadadan da doğrudan ilk olimpiyada medalımız gələcək. Elə ümid edirik. Bunun üçün çox çalışırıq, bunu çox istəyirik. İnşallah da bu il o gələcək. Çünki artıq neçə ildir əllərimizdən sürünçür gedir o olimpiyada medalı. İlk gözləntimiz deməyək, ilk istəyimiz odur. Digər yarışlarda da özümüzü yaxşı inkişaf elətdirib, yarışlarda uğurlu çıxış etməkdir belə qeyd. Ölvər xanım, uzun illər biz Azərbaycan şahmatını danışanda adətən iki şahmatından danışırdıq. Son illərdə, ən azından son 3 il vəziyyət xeyli dəyişib və indi, məsələn, olimpiyada olsun, Avropa Dünya Çempionatları, qadın yığmamızdan gözləntilər qat-qat böyüdü və əgər qadın yığmamız artıq favoritlər sırasındadır, kişi yığmamız demək olar ki, medal şansları da yüksək qiymətləndirilmir. Sizcə bu sadəcə ola bilər ki, növbət bu generation, necə deyək ki, qadınlar arasında daha perspektivli oldu, yoxsa hansı səbəblərə görə? Təbii ki, bu sevindir ki, qadın şahmatçımız doğrudan da yüksək səviyyə artıq çatırlar. Mən ilk öncə qeyd etmək istəyirəm ki, kişi şahmatçılarımız, yəni hər biri elit şahmatçıdır onların və fərdi bizim necə yaxşı nəticələrimiz olduğu periodu varsa, dövr varsa, pis nəticələrimiz olduğu dövr də ola bilir. Komandada da belə olur. Bu demək deyil ki, onlar iki qat Avropa çempionu deyil. Bu demək deyil ki, onların bir neçə nəticələr var. Olubdur və o göstərir ki, onlar həqiqətən də elit komandadır və onlar mütləq şəkildə nəticə göstərəcəklər yenə və biz buna inanırıq. Bizim komandaya gəldikdə isə biz öz komandamızı, maşallah, Dream Team deyə adlandırırıq. Arzu olunan, yəni ən çox xəyal olunan perfect bir, mükəmməl bir komanda kimi görürük. Çünki bizim bir-birimizə qarşı çox pozitiv hisslərlə bağlıyıq, çox inamla bağlıyıq. Biz bilirik ki, mən burada əlimdən gələn edirəmsə, mənim komanda yoldaşım da orada əlindən gələn edir. Biz ona görə son damla qanımıza qədər otaqların arxasında durub, döyüşməyə, vuruşmağa hazırıq. Elə çıxırıq biz oyunlara. Bizim rəqibimiz kim olursa olsun, çətin olduğunu bilə-bilə biz ora çıxırıq. Və biz inanırıq ki, mən əlimdən gələn edirəm, bacarmasam, mənim komanda yoldaşım mütləq bacaracaq. Buna görə də biz də yaxşı anları da düşünürəm və inşallah ki, olimpiyadadan da bu inancla, bu çalışqanlıqla istədiyimiz medalı gətirəcək. Gətirərik. 2024-cü ildən sual verdim. İndi namizədlər turnir keçilir və növbəti sikl başlayır. Bizdə kişi şahmatçılar 3 dəfə, yəni ki, 3 şahmatçı çıxış edib namizəd turnirində. Qadın şahmatında indi inkişaf son illərdə həm reytingdə, həm nəticələrdə istər Günay Məmmədzadə olsun, istər Gövhər Beydullayeva, indi siz Avropa çempionu olmuşsunuz. Namizədlər turniri Azərbaycan qadın şahmatı üçün bu bir arzudur, yoxsa bu artıq bir məqsəd olub? Qeyd edim ki, yəni bizim digər komanda üzvlərimiz Xanım Balacayeva və Günar Məmmədova da çox yaxşı nəticələr göstərdilər. Hansı ki, bu irəliləyişin, bu nəticələrin ən böyük səbəbkarlarından da biridirlər. Namizədlər turniri isə inşallah, ümid edirəm ki, bizim komandadan hər birimiz orada iştirak edə bilərik. Çünki bizim istəklərimiz çox böyüdü, bizim xəyallarımız böyüdü, biz bu xəyallar üçün əlimizdən gələni edirik, biz bu xəyallar üçün çalışırıq. Xatırlayıram 2022 olimpiyadayı biz günə 9-10 saat hazırlaşırdıq, yalnız federasiyada, sonra evə gedib hazırlaşırdıq. Yəni, bizdən nə gözlənilirsə, nə edə biliriksə, onu etməyə çalışırıq və bununla yanaşı psixoloji vəziyyəti də, emosiyalarımızı da qorumağa çalışırıq. Çalışırıq ki, yəni, o gözlənilən, o istənilən medal gəlsin, o əziyyətimizin bəhrəsini görək və Azərbaycanı ən yaxşı şəkildə, ölkəmizi ən yaxşı şəkildə təmsil edə bilək. Çox sağ olun, Samusa, və görə. Çox sağ olun, diqqətinizə görə minnətdaram. Sağ olun.